Masallıda qadına qarşı quldurluqda şübhəli bilinən şəxs saxlanılıb. Rayonun Qızılağaç kəndində evlərdən birinə daxil olan şəxsin ev sahibəsinə kəsici alətlə xəsarət yetirərək pul tələb etməsi barədə polisə məlumat daxil olub. Keçirilən əməliyyat zamanı əvvəllər narkotiklərlə əlaqəli cinayət və oğurluğa görə məhkumluq həyatı yaşamış şəxs şübhəli qismində müvafiq orqanlara təqdim olunub. Onun barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib, araşdırma davam edir.